Salam, axşamınız xeyir olsun. Azad Azərbaycan kanalında xəbərlərin əsas buraxılışını təqdim edirik. Prezident İlham Əliyev ATƏT-in baş katibi xanım Helga Maria Şimidi qəbul edib. COP29-un Azərbaycanda keçirilməsi münasibətilə təbriklərini çatdıran və bu tədbirdə iştirak edəcəyini bir daha vurğulayan Helga Maria Şimidi COP29 çərçivəsində ölkəmizlə ATƏT arasında yaxından əməkdaşlığın həyata keçirildiyini deyib. Prezident İlham Əliyev Azərbaycanın qoşulmama hərəkatının əvvəlki sədri və hazırda bu təsisatın troikasında olan, həmçinin Avropa İttifaqı ilə yaxın əlaqələrə malik ölkə kimi müxtəlif tərəflər arasında körpülərin qurulması və ümumi həmrəyliyin gücləndirilməsi istiqamətində səylərini davam etdirəcəyini vurğulayıb. Dövlət başçısı ölkəmiz yaşıl keçid siyasəti və bu istiqamətdə görülən tədbirlərdən danışıb. Prezident İlham Əliyev inkişaf etməkdə olan kiçik ada dövlətlərinin Azərbaycanın gündəliyində prioritet istiqamətlərdən biri olduğunu deyib və Commonwealth təşkilatı ilə birlikdə kiçik ada dövlətləri ilə əlaqədar xüsusi fondun yaradılması istiqamətində iş aparıldığını bildirib. Xəzər dənizi və Qara dəniz yaşıl dəhliz layihəsinə əhəmiyyətinə toxunan qonaq ATƏT-in gündəliyində Yaşıl Limanlar layihəsinin xüsusi əhəmiyyət kəsb etdiyini vurğulayıb və ölkəmizə səfəri çərçivəsində Ələt Beynəlxalq Dəniz Ticarət Limanında olacağını bildirib. Dövlət başçısı Azərbaycanın sülh gündəliyinə sadiqliyini vurğulayıb və sülh müqaviləsinin imzalanması üçün Ermənistanın konstitusiyasında dəyişikliklərin aparılmasının Azərbaycana qarşı ərazi iddialarına konstitusional əsasda son qoyulmasının vacibliyini qeyd edib. Helga Maria Şimid humanitar mina təmizləmə fəaliyyətlərinə toxunub. Prezident İlham Əliyev Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü və torpaqlarımızın işğalı nəticəsində ərazilərimizin kütləvi şəkildə minalarla çikləndiyini deyərək, 370-ə yaxın insidentin baş verdiyini, çox sayda insanın mina partlayışı nəticəsində həlak olduğunu və yaralandığını vurğulayıb. Görüşdə ATƏT-in gündəliyində duran məsələlər barədə fikir mübadiləsi aparılıb. Ermənistan və Amerika Birləşmiş Ştatları ayın 15-dən hərbi təlimlərə başlayacaq. Ermənistan Müdafiə Nazirliyinin məlumatında qeyd olunur ki, təlimin keçirilməsində məqsəd beynəlxalq sülh məramlı missiyalarda iştirak edən bölmələrin koordinasiya səviyyəsinin yüksəldilməsi, döyüş hazırlığının artırılmasıdır. Ekspertlər isə deyir ki, əslində bu təlimlərin arxasında başqa maraqlar dayanır və bu maraqlar Cənubi Qafqazda sabitliyə təhdiddir. Amerika Birləşmiş Ştatları Ermənistan birgə hərbi təlimləri Birləşmiş Ştatların Cənubi Qafqaza hərbi müdaxiləsidir. ABŞ hərb sahəsində dünyanın aparıcı ölkələrindən biridir. Bunu nəzərə alsaq, Ermənistanla keçiriləcək hərbi təlimlər ondan xəbər verir ki, Birləşmiş Ştatların bölgədə öz maraqları var və bu maraqları Ermənistanla əməkdaşlıq edərək həyata keçirmək niyyətindədir. Ekspertlər hesab edir ki, beynəlxalq təcrübəyə əsasən regionun məsələləri elə regionun daxilində həll olunmalıdır. Kənar oyunçuların regiona müdaxiləsi vəziyyətin gərginləşməsinə gətirib çıxara bilər. Birləşmiş Ştatlarda əksəriyyət ermənipərəst mövqeyə sahibdir və çox güman ki, bu hərbi təlimlər Cənubi Qafqazın taleyi ilə bağlı düzgün istiqamətə yönlənməyəcək. Bəzi qərb ölkələri Ermənistanla hərbi sahədə əməkdaşlıq edərək Cənubi Qafqazda suyu bulandırmağa çalışır. Ekspertlərin fikrincə, hərbi təlimlərin məqsədi gələcəkdə Ermənistanda xarici kontingentlər yaratmaqdır. Bu isə Cənubi Qafqaz üçün təhlükəyə çevrilə bilər, hətta bölgədə münaqişəni azaltmaq əvəzinə gücləndirə bilər. Armeniya, lişənləyə svoyi subyektnosti i yivləyəşiyisə paslušnay igruşki v çıjıq rukax. Rəsmi İrəvan bəzi qərb ölkələrin əlində oyuncağa çevrilib. Onların çaldığı ilə oynayır. Bu, onu göstərir ki, Ermənistan ABŞ-la hərbi əməkdaşlığı genişləndirir. Hərbi təlimlər Cənubi Qafqaz ölkələrinin əleyhinə yönəlib. Bunun qarşısını almaq üçün Azərbaycan, Türkiyə, İran, Rusiya bir araya gəlməlidir. Bugün Ermənistan regionda ən çox narahatlıq doğuran ölkədir. Qeyd edək ki, Rusiya Xarici İşlər Nazirliyi də Ermənistan ABŞ birgə hərbi təlimləri ilə bağlı açıqlama ilə çıxış edib. Qeyd olunur ki, Amerikalıların Cənubi Qafqazda peyda olması regionda qalan münaqişə potensialını gücləndirəcək və yeni ayrıcı xətlər yaradacaq. Qərb ölkələri sülhlə bağlı hədəflərinin olduğunu bəyan etsə də, onlar üçün əsas məsələ geosiyasi layihələr üçün plastarm yaratmaqdır. Qərb bütün gücü ilə İrəvanı regionda və onun ətrafında müxtəlif qarşılıqlı fəaliyyət formatlarına cəlb edir. Bunlar ilk növbədə Rusiya və İrana qarşı yönəlib. Ülkər Əliyeva, Ağcəl Əsgərli, ATV Xəbər.
Birləşdik 2024 Beynəlxalq Əməliyyat Taktiki Komanda qərargah təliminə cəlb edilən ordumuzun hərbi qulluqçuları yüksək peşəkarlıq nümayiş etdirir. Plana uyğun olaraq təlim çərçivəsində əməliyyat qrupu tərəfindən qoşunların fəaliyyətləri və bağlı verilən tapşırıqlar xəritə üzərində işlənilib, hərbi hava qüvvələrinin hərbi qulluqçuları pilotsuz uçuş aparatları vasitəsilə uçuşlar həyata keçirərək təlimin digər iştirakçı dövlətlərinin pilotsuz uçuş aparatları bölmələri ilə qarşılıqlı əlaqədə ərazinin hava kəşfiyyatını aparmaqla şərti düşmənin yerüstü hədəflərinin koordinatlarını təyin edirlər. Təlim meydançasında ordumuzun quru qoşunlarının hərbi qulluqçuları şərti düşmən qüvvələrinin müqavimətinin qarşısını alaraq onun canlı qüvvəsini və döyüş texnikasını məhv ediblər. Eyni zamanda təlimə cəlb edilən komandolarımız qrup şəklində sürətlə şərti düşmənin arxasına sızaraq mövqeyin ələ keçirilməsi, eləcə də hakim yüksəkliklərin və yolların nəzarət altında saxlanılması üzrə tapşırıqları icra ediblər. Həmçinin döyüş tapşırıqlarının yerinə yetirilməsi zamanı yaralı hərbi qulluqçulara ilkin tibbi yardımın göstərilməsi və onların döyüş meydanından təxliyə olunması təlimi həyata keçirilib. Qəhrəmanlar unudulmur. Şəhid Rəşad Vəlizadə və Şəhid Əli Babazadə. Yaşasaydılar, bugün ailələri ilə birlikdə doğum günlərini qeyd edəcəklər. Amma qismətlərinə şəhidlik yazıldı. Eyni gündə doğulub, eyni gündə şəhidlik zirvəsini fəth etdilər. Qəhrəmanlarımızın döyüş yoluna nəzər salaq. Deyirlər, hər bir şəhidin ömrü uğrunda canını qurban etdiyi torpağın yaşı qədərdir. Elə düşmənin son təxribatının qarşısını alarkən şəhid olan hərbi qulluqçumuz Rəşad Vəlizadə kimi. Lerik rayonunun Tikəbənd kəndində anadan olan Rəşad Naxçıvan sərhəd qoşunlarında hərbi xidmət keçib. Hərb sahəsinə xüsusi marağı olan Rəşad lokal xarakterli antiterror əməliyyatında iştirak edir. Ağır döyüşlərdə ayağından yaralanmasına baxmayaraq geri çəkilmir. Lakin çox keçmir ki, Ağdərə uğrunda gedən döyüşlərdə düşmənin snayper gülləsinə tuş gəlir. Rəşadın 1999-cu il iyulun 13-də başlayan həyat hekayəsi 2023-cü il sentyabrın 20-sində antiterror əməliyyatı zamanı sona çatır. Ayın 18-ci mənlə yenə danışdı, deyir, vəziyyət yaxşıdır. Ayın 19-u gecə saat 1-də mənlə yenə əlaqə saxladı. Dedi, baba, vəziyyət yaxşıdır, döyüşdən çıxmışıq. Bəlkə də zəng çatmadı, ancaq kontur gələrəsən ki, əlaqə saxlamaq üçün kontrolun bu tərəf. Ayın 20-si dayı ona zəng çatmadı. 20-si axşam çağı iş yoldaşlarında mənə zəng elədilər ki, dedilər ki, Rəşad, Əmir Rəşad şəhid olub. Fəxr edirəm ki, onun kimi bir qardaşım var. O da çox bizi qürurlandırır, həm də qəhərləndirir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi onların alın yazısını cəmi bir kəlmə birləşdirir. Şəhidlik. Şəhid Rəşad Vəlizadə ilə eyni gündə anadan olub, eyni gündə şəhid oldular. Şəhid leytinant Əli Babazadə Astara rayonunun Kələdəhnə kəndində anadan olub. 14 il hərbidə xidmət edib. 44 günlük vətən müharibəmizdə qəhrəmanlıq göstərib. Növbəti qəhrəmanlığı 2023-cü il sentyabrın 20-sində lokal xarakterli antiterror əməliyyatı zamanı olub. Şuşa və Xankəndi istiqamətində gedən döyüşlərdə şəhid olur. Sonuncu dəfə ailəsi ilə danışarkən bu sözləri deyib. Hər şey yaxşıdır, təki vətən sağ olsun, vətən üçün canımızdan, qanımızdan keçməliyik. Deyərdi ki, ana, uşaqlardan müğayət olarsan. Ayın 18-i idi, mənə zəng elədi saat 5 idarələrində. Dedi, ana, necəsiz, nə var, nə yox. Mən ancaq demədi ki, müharibəyə gedirəm. 2 dənə amanətin mənə tapşırıb, oğlumla fəxr edirəm. Qürur duyuram. Şəhid Əli Babazadə ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. İndi Əlidən ailəsinə bir qız, bir oğul övladı yadigar qalıb. Bu torpağın hər daşını vətən edib, onun uğrunda qan töküb can verən bizə qanlı döyüşlərin qələbə qürurunu yaşadan oğullar. Cənnətdəki doğum gününüz mübarək. Ağcəl Əsgərli, Zaur İsmailov, ATV Xəbər, Lerik, Astara. Allah bütün şəhidlərimizə rəhmət eləsin.
İki gün öncə Xəzər rayonu Zirə qəsəbəsi yaxınlığında nəzarətsiz ərazidə dənizdə batan 3 yetmənin cəsədi bugün tapılıb. Onlardan ikisinin 16 yaşlı Amid Aslanov və qardaşı Anar Aslanovun cəsədi səhər saatlarında suda tapılaraq aidiyyat üzrə təhvil verilib. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə batdığı ehtimal olan 3-cü şəxs 17 yaşlı Ağaşirin Ağayevin axtarış əməliyyatının daha da intensivləşdirilməsi məqsədilə helikopterdə axtarış yerinə cəlb olunub. Bununla yanaşı kiçik həcmli gəmilərə nəzarət və sularda Xilas etmə dövlət xidməti və xüsusi riskli xilas etmə xidmətinin qüvvələri də əməliyyatda iştirak edib. Günorta saatlarında Ağaşirinin də cəsədi tapılaraq ailəsinə təhvil verilib. Kürdəmirdə piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Ağsu-Kürdəmir əsas magistral yolunun rayonun Şıxımlı kəndindən keçən hissəsində qeydə alınıb. Şəmkir rayon sakini Şükran Əhmədov idarə etdiyi avtomobillə yolu keçmək istəyən piyada Kürdəmir rayon Şıxımlı kənd sakini 72 yaşlı Əhmədağa İbrahimovu vurub. Yaralı dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Qəzanın baş vermə səbəbləri araşdırılır. Göyçayda yeniyetmə həm yaşıdını bıçaqlayıb, hadisə rayonun Mırtı kəndində baş verib. 17 yaşlı yeniyetmə şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı üzərində gəzdirdiyi bıçaqla həm yaşıdına xəsarət yetirib. Daxili İşlər Nazirliyinə verilən məlumata görə əməli törədən şəxs saxlanılaraq izahat alınıb. Xəsarətlə bağlı məhkəmə tibbi ekspertiza təyin olunub. Faktla bağlı rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Son vaxtlar alıcıların kargo şirkətlərindən şikayətlərinə tez-tez rast gəlinir. Vətəndaşlar gəlib çatan məhsulun yararsız vəziyyətə düşdüyünü deyirlər. İttiham olunan kargo şirkətləri deyilənləri nə ilə izah edir? Əməkdaşımız Ağca Ələsgərli mövzunu araşdırıb. Şikayətlərdən biri Starex kargo şirkəti ilə bağlıdır. Zərər çəkən Cavid Dadaşov adlı şəxs öz sosial şəbəkəsində bununla bağlı paylaşım edib. O bildirir ki, Türkiyədən məhsul sifariş verib, amma ona yanıq məhsul gəlib. Hətta 6 manat ödəniş etdikdən sonra Starex kargo şirkəti məhsula cavabdehi olmadığını və məhsulun onlara yanıq şəkildə daxil olduğunu bildirib. Maraqlıdır, əgər bu məhsul doğrudan da yararsız halda idisə, Starex kargo bu malı niyə qəbul edib? Təəssüf ki, bu cür problemlə qarşılaşan təkcə Cavid Dadaşov deyil. Yaxın bir tanışımda isə həmin o məhsulla bağlı məhsula ziyan dəymişdi və o yenə də həmin kargoya müraciət etdi. Kargo şirkəti üzərindən atdı həmin məhsulu dəyişməyi. Pul da gedir, məhsul da gedir. Köynəyim cırıq gətirildi. Getdim şikayət elədim, amma heç kim qaytarmadı köynəyi. Məndə ki, yəni pulum da batdı, malım da batdı. Bəs bu cür problemlərlə qarşılaşan vətəndaş hara müraciət etsə problem həllini tapar? İnformasiya Kommunikasiya Texnologiyalar Agentliyindən sorğumuza cavab olaraq bildirildi ki, əgər fiziki şəxslər tərəfindən göndərilən ölkə daxili və beynəlxalq poçt göndərişləri poçt rabitəsinə açıq formada təqdim olunarsa, alıcıya eyni qaydada da təhvil verilir. Bu zaman poçt göndərişinin daxilindəki məhsulda hər hansı bir problem yaşanarsa, poçt operatoru məsuliyyət daşıyır. Zədələnmə yoxdursa bağlanmasın, yəni qablaşdırılmasın. Bu zaman içindəki məhsul cırıqdırsa və yaxud da zədəli yanmış gəlmişsin. Bu halda poçt rabitəsi operatoru məsuliyyət daşımır. Onu onun içinə qoyan, məhsulu qoyan şəxs, yəni satış platforması məsuliyyət daşıyır. Vətəndaş artıq satışı həyata keçirən platformaya öz müraciətlə bağlanmalıdır. Əgər əksinədirsə, misal üçün bağlama itibsə, zədələnibsə, oğurlanıbsa, bu halda poçt rabitəsi operatoru məsuliyyət daşıyır və bununla bağlı müəyyən olmuş miqdarda kompensasiya ödəyir. Qurumdan əlavə edildi ki, vətəndaşlar e-şikayət sistemi üzərindən xidmətindən narazı qaldıqları poçt rabitəsi və ya kargo operatorlarından tənzimləyici quruma şikayət edə bilərlər. Link vasitəsilə e-şikayət sisteminə daxil olsalar, identifikasiya nömrəsi ilə müvafiq bölməyə keçid etməklə daha sonra avtomatik olaraq abunəçi səhifəsinə yönləndiriləcəklər. Kargo şirkətindən isə vətəndaşın iddiasına cavab olaraq bildirildi ki, artıq problem həllini tapıb. Ağcəl Əsgərli, Şəhriyar Əhmədli, ATV Xəbər. Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində bir ərazidə xəstəlik mənbəyi yaranıb. Yaşayış binalarının həyətində çuxur qazılıb, illərdir ki, kimin əlinə nə keçdi, həmin yerə atır. Sakinlər müvafiq qurumlara dəfələrlə müraciət etsələr də bir nəticə olmayıb. Niyə bu problemi aidiyyatı qurumlar görmür? Əməkdaşımız Məhəmməd Hacızadə bunu öyrənməyə çalışıb.
Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsindəki bu ərazidə bir vaxtlar bağça fəaliyyət göstərib. Ancaq iddia olunur ki, ərazi sahibkar tərəfindən alınıb və bina sökülüb. Nəticədə isə belə bir mənzərə ortaya çıxıb. Böyük bir ərazi baxımsızlığa məruz qaldığından zibil poligonuna çevrilib. Problemin daha acınacaqlı tərəfi isə ondan ibarətdir ki, ərazidə yaşayan yüzlərlə ailə ifunətə məruz qalırlar. Ərazidə yaşayan sakinlər deyir ki, illərdir ki, bir dəfə belə olsun, ərazidə təmizlik işləri aparılmayıb. Dəfələrlə aidiyyəti qurumlara müraciət edilsə də, ərazinin hansısa sahibkara məxsus olduğu bildirilib və bu səbəbdən heç bir tədbir görülməyib. İndi bu ərazi həm də narkomanların məkanına çevrilib. Bir neçə dəfə müvafiq qurumlara müraciət etmişdik. Cavab olaraq deyilir ki, bura özəl ərazidir və buranın sahibi var. Amma sahibi də ki, eşitdiyimizə görə, məlumat olduğuna görə cəza çəkmə mərkəzindir hal-hazırda, hansısa bir makina sarılıb, ev satqısı ilə və s. Və həll olunmur məsələ. Deyilir ki, bunu çəpərləyəcək, yenilənəcək. Amma çəpər oldu, bəs içərisi necə olacaq bu? Yay aylarında xüsusən də bu iyi çox pis olur. Uşaqlar da var. Topla oynayırlar falan, topu düşür bura. Bura istərsəm uşaqlar da bura düşür. Ümumiyyətlə, şəhərin ortasında belə bir vəziyyətin olmağı yaxşı bir hal deyil. Yenə zibillər atılır bura, siqaret kötükləri atılır. Burada əvvəl uşaq baxçası olub, onu da söküblər. Neçə və pajar olub burada, pajani gəlib də güclə söndürüb. Yayda keçmək mümkün deyil, az qənətdə, zibil əllərinə də keçdi atırlar. Nəzərə alan yoxdur, bütün narkomanlar yığışır bura. Neçə dəfə olub, yanğın olub, adam maşın saxlamaqla qorxur. Dəmirlər də hamısı küləkdə, bütün küləkdə hamısı gəlir maşınların üstünə. Klonkadan, zibildən durmaq olmur burada, şəhərin mərkəzində olmaz bir şey. Yəni, biz də tələbimiz odur ki, sərgəli park olsa, çox gözəl olur. Sakinləri indi bir sual maraqlandırır. Ərazi kiməsə məxsus olduğu üçün onlar illərlə bu vəziyyətə dözməlidirmi? Elə bu sualı Yasamal rayon Mənzil Kommunal Təsərrüfatı Birliyinə ünvanladıq. Qurumdan ATV xəbərə bildirildi ki, ərazi gün ərzində tullantılardan təmizlənəcək. O ki, qaldı problemin bir dəfəli həllinə və ya ərazidə parkın sallanmasına bizə də verilən cavab fərqli olmadı. Qeyd olundu ki, ərazi özəl mülkiyyət olduğu üçün hər hansı bir tədbirin görülməsi mümkün deyil. Məhəmməd Hacızadə Şəhriyar Əhmədli, ATV Xəbər. Ucarın Məlikballı kəndində sakinlər suvarma suyunu kəndə çatdıran arxların vəziyyətindən şikayətçidir. Kənddə su arxı dərinləşdirilmədiyindən əhali əkin sahələrini normal suvara bilmir. Problem həllini nə vaxt tapacaq ətraflı sujetdə. Ucarın Məlikballı kəndi rayon mərkəzindən 18 kilometr aralda yerləşir və kənddə 380 təsərrüfat var. Kənd sakinlərinin əsas məşğuliyyəti heyvandarlıq və əkin-biçindən ibarətdir. Kənddə vaxtında su arxı qazılmadığından, üstəlik bu il yağıntıların çox olması səbəbindən dağlardan gələn sel və lil qatı mövcud arxı daha da dayazlaşdırıb. Lil tutur, bütün o yan, bu yan alır təmiz arxın içində düzlənir. Elə adam var ki, kəndin anki başında axşamacan bu arxın üstündə də art düzlənib su getmir. Hər il qazılır, lapaqqı ilə qazılır. Lapaqqı ilə də heç nə eləmək olmur. 5 santı, 20 santı bax yuxarısı qazırlar belə. Heç 60 santı olmur. Arxın içi 60 santı su aparar. Bu arx gedir, düz alı kənd deyilən kənd var. O kənddən də o cəmaatlar gəlir hər gün, bu arxı belə gəzirlər, su aparırlar. Kəndin arxa tərəfindən gedilən arx isə lap bedahat gündədir. Yəni, təmiz düzlənib demək olar. Əldən qazırdıq. İndi yəni, əldən qazmaq da mümkündür. Çol, köz basıbdır. Suyu az bıraxırlar yuxarıdan. Cəmaatın təminatını ödəmir. Lil basıb arxları. Ucar Suvarma Sistemləri İdarəsindən verilən məlumata görə su arxı təsərrüfatlar arası suvarma üçün uzunluğu 6 kilometr torpaq məcralıdır. Həmin arx kənd bələdiyyəsinin balansındadır. Problemdən xəbərdar olan qurum qazıntı işlərinə elə çəkiliş vaxtı başladı. Lil qatı çoxdur. Ona görə ki, bu illərim yağıntı çox olur. Arxa su palçıq şəklində gəlir. Ona görə də cəmaatın müraciətini nəzərə alaraq ikinci dəfə arxların təmizlənməsinə başlamışıq. Qeyd olundu ki, arx bundan sonra da tez-tez texnika ilə təmizlənəcək və suvarma suyunda problem yaşanmayacaq. Ağcəl Əsgərli, Samir Cəbiyev, ATV Xəbər, Ucar.
Tariximizin şahidi olan, tariximizin pasportu sayılan qədim abidələrimizi qorumaq mütləqdir. Çünki hər abidə tarixin izlərini, faktları daşıyır. Amma təəssüf ki, bəzi abidələrimiz baxımsız qaldıqca tarixdən silinmək təhlükəsi ilə üzləşir. Belə abidələrimizdən biri də Zaqatala rayonu Çüdülü Binə adlanan ərazidə yerləşir. El arasında Tortaqqala, Pəri Qalası kimi tanınsa da, babalarımızın İslamdan əvvəlki inanclarının ibadətgahı olub. Tunel var idi, içəri girən. Kapı padvala girən ya. Şəkilləri, yazıları, hər şey yeri yerində idi. Absurdlar dağıtdılar da. Zaqatalanın Çüdülübinə sakininin təsvir etdiyi faktlar uzaq keçmişdə baş verməyib. 40-50 il bundan əvvəl əhatə eləyir. Lakin belə getsə, bir 50 ildən sonra tarixçilərimizin milli kimlik adlandırdığı tarixi abidələrimizdən artıq əsər alamət qalmayacaq. Çünki tariximizi unutduran, abidələrimizi bugünə qoyan təkcə zaman deyil, həm də belə yerlərin əsl mahiyyətini bilmədən qiymətli nəsə tapmaq ümidi ilə yaxud da bilə-bilə bu tikilləri viran qoyanlardır. Tikilmə tarixi dəqiq bilinməsə də, bura uzun zaman xristiyan din xadimlərinin ibadətgahı olub. Akustikasından tutmuş bütün detalları tam incəliklə düşünülüb ərsəyə gələn məbəddə xristiyanlıq ayinləri yerinə yetirilib. Bütün qədim məbədlərdə xüsusi akustika sistemi olurdu. Xüsusi narın gildən hazırlanmış olan saxsı qablar divarlara yerləşdirilirdi və nisbətən aşağıya maili qoyulurdu. Burada din xadimi çıxış elədiyi zaman insanları həyəcanlandırırdı. Yəni o dinə daha çox bağlıydı, sanki bir ehtizaza gətirirdi. Başqa cürsək mikrofon rolu oynayırdı. Təpədən baxdıqda bərabər tərəfli xaç şəklində olan məbədin indi artıq tamamən dolmuş zirzəmisi də olub. Həmin zirzəmi burada ibadətlə məşğul olan yüksək titullu məbəd xidmətçilərinin nəşinin saxlanılması üçün nəzərdə tutulub. Eyni zamanda yaxınlıqda yerləşən Əski Bazar adlanan əraziyə gedən tunellər məbədin tikintisində istifadə olunan kərpicin bişirilməsi üçün olan kürə və başqa tikillər də olub ki, artıq onlardan indi əsər alamət qalmayıb. Həmin ərazilər əkin və bağ sahələrinə çevrilib. Aşağıda kürə var, buranın kərpicini orada bişiriblər. Yeraltı tuneli var bunun, Əski Bazar deyən yerdən keçir. Mən özüm də oradan girmişəm qapıdan içəri. Adam soruşan yoldur, yol. Yollarda bağlanıbdır, girən yollarda içində işib döküblər. Alban məbəd memarlığında bir mərhələ xaçvari məbədlərin inşası olmuşdu. Daxilindən baxdıqda dörd cübbaxana, yəni burada küncləri yaradır və bir xaç forması alınır. Bütün Alban məbədlərində olduğu kimi məbədin şərq hissəsi mehrab hissəsidir. Mehrab hissədə divarda ikonaların, müxtəlif əzizlərin təsvirlərin olduğu yer açıq aydın bilinməkdədir. Böyük ehtimal ki, məbəd 15-16-cı əsrə qədər bu bölgədə fəaliyyət göstərən məbədlərdən birisidir. Abidənin gələcək aqibətini aydınlaşdırmaq üçün Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinə müraciət etdi. Sorğumuza cavab olaraq qurumdan bildirildi ki, Zaqatala rayonunun Çüdülübinə kəndində yerləşən tarixi tikili kilsə qalıqları ilə tarixi abidələrin reyestrinə daxildir. Tarixi tikili bugün yarı dağılmış vəziyyətdə olmasına baxmayaraq, öz əzəmətini hələ də itirməyib və mühafizəçilər tərəfindən kilsənin qorunmasına nəzarət olunur. Hacı Ömər İsayev, Saidat Ayazqızı, İlkin Mirzəyev, Şəlalə Qaşirinova, ATV Xəbər, Zaqatala. Siz bugünə olan ən son xəbərləri izlədiniz, hörmətli tamaşaçılar. Sağ olun, gecəniz xeyirə qalsın.